İlkin olarak Charles Michel ve Paşinyan görüşü. Orada Brüssel formatı barədə də müzakirələrin aparıldığı deyilir. Sizce bu format yeniden gündem olabilir mi? Bəli, o, ola bilər və hətta olacaqdır. Çünki bu format Rusiyanın Cənub-Qafqazdakı vasitəçilik və moderasiya funksiyalarına alternativ sayılır. Və alternativ sayıldığına görə həm Brüssel, həm Strasburg, həm də Paris bu formatı mümkün qədər irəli çəkərək Ermənistanın vəziyyətindən istifadə edərək, yəni Ermənistan vəziyyəti deyəndə Paris üçün, Rusiya üçün Ermənistan məğlub olmuş ölkə deyil. Ermənistan Azərbaycanla qarşı əks tərəfdə olan latent sülhə doğru can atan bir ölkə kimi qələmə verilir. Və bu, bununla bağlı həm Azərbaycanın informasiya psixoloji təzyiqlər dediyim kimi ediləcək, həm də hibrid təzyiqlər ediləcək və Brüssel formatından da Azərbaycan təbii ki, bu formatda maraqlıdır. Çünki bu format əslində danışıqların inisiasiyasıdır, imitasiyası yox, danışıqların reallığıdır. Minsk qrupunun tarixin zibilliyinə atılmış Minsk qrupunun əvəzinə normal, real alternativ ola bilər. Amma məsələ ondan ibarətdir ki, Ermənistan bu formatda əldə edilmiş razılıqlara və ilkin razılaşmalara nə dərəcədə əməl edəcək? Çünki Brüssel formatının deyək ki, 3 görüş olub, 3 görüşdə Paşinyan 3 fərqli mövqe tutub. 3 fərqli mövqedən sonra, İrəvana qayıtdıqdan sonra 3 ayrı bəyanatlar verib. Xatırınızdə isə birinci bəyanatda deyirdi ki, sərhədlərin delimitasiyası hələ aydın deyil. İkinci bəyanatda bildirirdi ki, Xankəndinin statusu aydın deyil. Üçüncü bəyanatda isə bildirdi ki, ümumiyyətlə Brüssel formatında Qarabağın statusu və yekun sülh müqaviləsi imzalanması paralel proses kimi nəzərdə tutulub. Halbuki belə bir şey yoxdur. Qarabağın statusu ümumiyyətlə yoxdur. Ona görə yox ki, biz bunu deyirik. Yox. Azərbaycan, bu Azərbaycanın tələbi, aqressiyası, ritorikası deyil. Qarabağ əslində biz məsələni hələ də qərbə başa sala bilmirik ki, onlar məsələni olduğundan ifrat dərəcədə böyüdürlər. Sanki Tutu-Xutsu qəbilələrindən, xalqanından söhbət gedir, sanki Şərqi Timordan və yaxud da Canıbı Sudandan söhbət gedir. Qarabağ Rusiya üçün həmən onların anlamında Qarabağ, yəni Azərbaycanın Qarabağ iqtisadi zonasında yuxarı Qarabağ bölgəsi Moskvanın Peredelkinə və yaxud da Adinsov rayonunun yarısı boydadır. Vur tut 46.341 nəfər, mən bunu tam deyirəm, orada nə qədər erməni yaşayır, 120 min nəfər yoxdur. Çünki Xankəndidə iqtisadi inkişaf, maliyyə və Ərzaq təminatı komissiyasını birgə hazırladıqlar və bütün dünyaya car çəkdikləri ərzaq talonları hər gün 46.321 ədəd çap olunur. 120 min əhali varsa, bu yerdə qalan 75 min əhali nə yiyir, nə içir? Yolma fotosintezdən qidalanırlar. Ola bilər qədim ermənilər dünyada ilk adam olduqları üçün Nuhu Ağır Dağında salamlayaraq xoş gəlmirsən deyə bilərlər. Onlar fotosintezdən qidalana bilərlər, mən şübhə etmirəm. Bəlkə qədim dinozavrlardan onlara nəsə genetik bir yaddaş qalıb, o da ola bilər. Amma mən düşünmürəm ki, Qarabağda yaşayan hamısı pterodaktil və ya tiranozavrdılar və yaxud da onlar daşla və yaxud da nəyəsə qidalanır. Bu bir. İkincisi, sizin telekanalda əməkdaşı bu dəqiqə Laçın Şuşa yolundadır. O bildirir ki, indiyə qədər Xankəndidən Ermənistana 400, mən rəqəmi bir qədər dəqiqləşdirib, 402 nəfər yola düşüb. Ermənistandan Xankəndiyəsi 221 nəfər gəlib. Onlar isə bildirirlər ki, sən demə, hər gün Xankəndidə 297 nəfər doğulur. Yəni 297-ni sadəcə 68-ə vurun və görün ki, sadəcə bu iki aksiya nəticəsində sən demə yerli aşotların və siranuşların sayı nə qədər artıb. Yəni bu o qədər absurddur ki, Brüssel formatında da bu məsələlər müzakirə edildikdə adam sadəcə çaşbaş qalır ki, Avropa ya özünü dəlliyə vurub, ya bizi dəli sayır. Yəni Brüssel formatında Ermənistan ərazisinin toxunulmazlığından söhbət gedir. Hansı toxunulmazlıqdan söhbət gedir ki, Ermənistan sərhədlərini Rusiya Federal Təhlükəsizlik Xidmətinin sərhəd qoşunları qoruyur. 7200 nəfər bu işə çağırılıb, amma orada cəmisi 621 nəfər qalıb, hamısı Ukraynanın Donetsk, Lugansk vilayətində, xüsusilə də Avdiyevka yaxınlığında vuruşur. 102-ci hərbi bazanın şəxsi heyətinin 72% bu dəqiqə Donetsk Xalq Respublikası dırnaqarası separatçı qurumunun birinci könüllü ordusu adlanan hərbi strukturun tərkibində Baxmut yaxınlığında və Uqlidar yaxınlığında döyüşdədir. Yəni biz 102 gümrüdəki 102-ci bazanı hərbiçilərə axtarırıqsa Uqlidara getməliyik, çünki hamısı oradadır. Eyni zamanda Ağdarada və Xankəndidə olan ağır zirehli texnikanın və xüsusilə də Mi-8 helikopterlərinin ikisi Ukraynaya aparılıb. Yəni Rusiya əlindən gələn edir ki, nə Ukraynada geri çəkilməsin, nə də ki Xankəndiyə nəzarəti əldən verməsin.